gün mənsizliyin ağrısı artıb məni sevənlərin dərdi qəlbində. İlk dəfə dünyaya gəldiyim günü mən qeyd edəcəyim qəbir evimdə. İlahi, nə yaman qocalıb anam. Elə bil ömründən min bahar keçib qəbrimin üstünə düzdüyü güllər. Anamın gözündən göz yaşı içib. Atamın belini büküb mənsizlik. Bilirəm, həsrətim çox ağır gəlir. Mənsiz mənsizliyə qərq olan hər kəs həsrətdən gah ölür, gah da dirilir. Başını söykəyib sinə daşıma. Mənimlə danışır atam, qardaşım. Bilirəm, qəlbləri yaman dağlayır. Mənimdən işməyən, artmayan yaşım. Gözləri mənimlə gülən sevdiyim. İndi kipriyindən gözyaşı sür. Bir zaman mən ona çevirərdim. İndi məzarıma yarım güldülür. Qəlblər üzülməsin çərçi bu qədər. Axı mən cənnətə sakin olmuşam. Şəhid ölümü kimi vətən köksünə. Axan qanı bilə bir iz salmışam. Axan qanı bilə bir iz salmışam. Yenilmez vətənin qəhrəman oğlu döyüş meydanında aslana döndü. Yurdumuzu azad etdi şəhadət.